Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış Gürcü senarist, teatr və film rejissoru rəssam Reza Qabriyatı vəfat edib. Reportun Gürcüstan bürosu xəbər verir ki, o 84 yaşında dünyasını dəyişib. O, eseri dövlət mükafatçısı Nika Triumf Qızıl Maska mükafatlarının sahibidir. Həmçinin Fransanın İncəsənət və Ədəbiyyat Ordeninin kavaleri olub.